на всіх українців. Zelenski xalqa yenidən müraciət edib. Biz düşmənin hücumlarına tab gətirdik və uğurla dəf etdik. Dövlətimizin bir çox şəhər və rayonlarında döyüşlər davam edir. Amma biz nəyi qorduğumuzu bilirik. Ölkəni, torpağı və uşaqların gələcəyini. Kiyev və paytaxt ətrafındakı əsas şəhərlər ordumuz tərəfindən idarə olunur. İşğalçılar Donetskdəki kimi dövlətimizin mərkəzini blok edib öz marionetlərini burada qoymaq istəyirdilər. Biz onların planını pozduq deyə Zelenski vurguluyor.